100'den çox megavat məhz günəş və külək enerjisini hasil etməyə imkan yaradan olan layihələrimiz var və 2027-ci ilə qədər biz inanırıq, həqiqətən əslində artıq müqavilələr imzaladıq, ona görə biz tam ona güvənirik və inanırıq ki, 2000 megavat yaşıl və günəş enerjisi artıq fəaliyyətdə olacaqdır. Bu toplam olaraq 9 enerji stansiyası olacaq. 2030-cu ilə qədər isə əlavə 10 enerji stansiyası, məhz günəş və külək enerjisini hasil edən, bu da əlavə olaraq 5 gigavat, yəni 5000 megavat enerjini istehsal edəcəkdir. Əlbəttə ki, bu cür nəhəng potensialdan istifadə edərək biz qaz tələbatını kəskin şəkildə əvəzləyəcəyik və bu həcmlər, düşünürəm ki, ən azından 5 milyard kub metr əlavə olaraq Avropaya İxrac olunacaq. Bu, əslində, bütün tərəflərə əlverişli olan bir çıxış yoludur. Biz də bununla bağlı olan gözəl bir sərmayə, investisiya mühiti yaratdıq. Yaşıl enerji ilə bağlı olan layihələrin hamısı Azərbaycan investorları tərəfindən maliyyələşir. Azərbaycan bu baxımdan ancaq infrastrukturunu təmin edir və çox əlverişli bir investisiya iqlimini yaradır.